Medical Media təqdim edir. Doktor Şumarə Qaracayevanın təqdimatında mətbəxtə həkim var. Verilişin sponsoru Təbii Həyat Enerjiniz Venatura. Sağlam yaşamaq artıq çox asandır. Hər vaxtınız xeyirli olsun. Mətbəxtə həkim var verilişi yeni həftəyə çox az zaman qala yenidən efirdədir. Bugün də həftənin birinci günüdür və həftənin birinci gününü elə sizlər üçün enerji olsun deyə, faydalı olsun düşünərək qonağımızı da ona uyğun olaraq seçmişik belə deyim. Və qonağımız kimdir? Teta Healer terapiyanı Azərbaycana ilk gətirən mütəxəssislərdən biri Xavər xanımdır. Xoş gəlmişsiniz Xavər xanım. Xoş gəlmişsiniz gələ Şumarə xanım. Məncə yeni il öncəsi insanlar enerji almaq istəyirdisə, yəni söhbət enerjidən, indi insanlar son dönəmlər spiritual, nə bilim, tetadır, aksesdir, digər yəni hissələrə daha çox yönəlmişdirlər. Əhalinin bir hissəsi, amma bir hissəsi də bundan məlumatsızdır. Əslində bu məlumatsız kütləyə də bu haqda məlumatları çatdırmaq istəyərdim ki, bu enerji yəni çalışmaları işə yarayır mı, necə işə yarayır? Ona görə də qonağımızı məhz buna görə seçmişik və təşəkkür edirəm. Dəvətimi qəbul edib gəldiyiniz üçün Xavər xanım, sizi burada görmək nə xoş mənə. Mən özüm bunu da bildirim ki, Xavər xanımla Teta Healer terapiya üzrə tədris özüm də almışam. Nə xoş mənə ki, sizdən bu tədrisi eşidib ilk dəfə nə olduğunu anladım. Və özünüzü təqdim edin istəyirsinizsə, Xavər xanım. Siz çox gözəl təqdim etdiniz məni. Mən də biraz özümü təqdim edeyim. Xavər Tağızadə. Teta Healer texnikasını Azərbaycana gətirən ilk xanımam və həmişə bilirsiniz ki, həkim olmaq istəmişəm, sizə də bəllidir və anlayanda ki, biri insanın bədəni üç bədəndən ibarətdir, yəni həm fiziksəl, həm ruhsal, həm zehinsəl, mən də ruh bədəninin şəfası üçün bu texnikanı öyrəndim, çünki sağlam ruhda sağlam bədən olur, sağlam bədəndə də güclü immunitet olur, bəli. Əvvəllər necə deyirdilər Xavər xanım? Sağlam bədən, sağlam ruhda, amma indi biz anladıqca bu dediyiniz kimi tam olaraq insanı bir bütün olaraq ələ aldıqdan sonra deyirik sağlam ruh, sağlam bədən. Çünki ruhumuz incindiyi zaman, ruhda meydana gələn problemlər fiziki bədəndə öz əksini mütləq şəkildə tapır. Və biz həkimlərə fiziki bədəndə artıq problemlər olduğu zaman müraciət edirlər və klasik tiplərə bizim sırf işlədiyimiz hissə məsələ problemlərə yönəlmiş müalicələrdən ibarətdir. Ruhsal aləmi ilə çox da heç birimiz məşğul olmuruq, amma elə hallar var ki, o hallarda mütləq şəkildə o hissələrə toxunmaq lazımdır. Və tibb də aciz qalanda deyirlər ki, gedin psixoloji duruma baxın ki, bu nədən yaranıb və onda biz baxanda görürük ki, bəli, bu fiziksəl xəstəliyi yaradan bir inanclar var, kök inanclar var və o kök inancları tapıb aradan qaldırdıqda fiziksəl sağlığa da qovuşur insan. Nə gözəl, nə gözəl nə ola bilər? Ən sevdiyim sözü Xavər xanımın Mətbəxtə Həkim Var verilişi Venatura şirkətinin sponsorluğu ilə baxırsınız və sağlamlıq üçün qidalanma qədər düzgün qida əlavələrinin seçimi də çox önəmlidir. Və Xavər xanımın həmişə dediyiniz bir söz var, haydi bakalım. Bugün də görə verilişimizdə Xavər xanım nə möcüzələr yaradacaq bizə belə deyək? Belə çoxlu göyərti yıxmısınız Xavər xanım, özü ilə gətirib bu arada. Bəli, özüm gətirdim. Çünki ən asan, hazırlanan və ən faydalı bir məzə deyək. Yəni, buna yemək demək olmaz, yeməkdən öncə yeyilən bir şeydir. Və bilirsiniz ki, ıspanaq qışın vazgeçilməz səbzəsidir. Və siz həkimsizsin, yalnızda danışmaq biraz məcun çətindir. Məncə sizin dininizdən eşitmək istəyirəm. Niyə? Çünki bizim izləyənlər xalqdan, yəni siz də xalqın içindən bir nümayəndəsiz. Ona görə bax, mən o sözləri sizdən eşitmək və İzləyicilərimiz də sizin dilinizdən eşitəndə onlara daha doğma gələcək. Daha doğma gəlir, bəli. Deməli ki, ıspanağı hər kəs tanıyır, bəlkə də hər kəs sevir, enli yarpaqlılar nəslindəndir. Aha. Və tərkibində çoxlu sayda vitaminlər var. Hətta 100 qram ıspanağda 23 kilo kalori var. Təsəvvür edin, o 23 kilo kaloriya nə aiddir?
karbohidratlar, zülallar, liflər, yağ, şəkər, hər bir şey var. Hətta foli turşusu da var ki, hamilə qadınlara hamiləlik dövründə həkimlərin məsləhət gördüyü bir turşu var. Yəni bu balaca otda çox böyük miqdarda lazımlı nə deyirlər ona? Göyərtidir, sıradan bilirik. Deyəndə deyirlər ki, göyərtidir. Bundan nə alacağım ki mən də? Yəni, yedim nə var, yemədim nə var. Amma görürsünüzmü, mənim üçün çox xoşdur ki, xalqdan biri olaraq sizin bu qədər məlumatınız var, araşdırırsınız. Məncə, mənim izləyicilərim də araşdıran izləyicilərdir. Mətbəxdə həkim var izləyiciləri. Əminəm ki, bizlə birlikdə çox şey artıq biz öyrənmişik ki, onlar da araşdırırlar daim. Spanakda da çox danışırıq. Bəli. Sadaladığım şuurlu şəkildə bəli, anladıq ki, vitamini var, lazımlıdır, gərəklidir. Bir də ona bir ruhsal səviyyədən baxsa, ilk öncə onun yaşıl rənginə baxsa, yaşıl rəngi nədir? Bizim hansı çakramızın rəngidir və çakra nədir? Hər bir insanın bədənində 7 çakra var. Çünki indi izləyicilərimiz çakranın nə olduğunu bilirlər. Və çakralarda enerji mənbələridir. Çakra nədir? Bax, bədəndə bilməyənlər olan, üçün deyək. Bəli. Yəni, əgər insan enerjidən ibarətsə və enerji ilə qidalanırsa, deməli, bədənimizdə 7 enerji mənbəsi var. Enerjini aldığımız yerdir çakra. Yerdir, bəli. Və çakralar daima aktiv olmalıdır və çakraların rəngi var. Deməli, başlayır kök çakradan qırmızı rəng, narıncı rəng, sarı rəng və nəhayət yaşıl rəng. Yaşıl rəng ürəyimizin sevgi çakrasıdır və həm də sağlamlıq rəmzidir. Yaşıl rəng şuur altında sağlamlıq və sevgi rəmzidir. Və təsəvvür edin ki, bu ıspanağın özəlliyinin üzərinə bir də o özəlliyi gəlsək ki, sağlamlıq rəmzidir və sevgi rəmzidir və bunu istifadə etmək mənə elə gəlir ki, daha çox vacibdir, hətta qış aylarında. Bəli, çünki qışın tərəvəsidir. Bəli, və qış aylarında bilirsiniz ki, düzdür. Əslində, hər bir fəslin gözəl, vitaminlə dolu tərəvəzləri, meyvələri var, amma bu özəl olaraq daha özəldir. Daha özəldir. Hə. Məncə, ıspanaq o bizim çizgi filmi var idi. Uşaq vaxtı baxdığımız Səməl Reis. Bəli. Ispanaq yerdi, güclənirdi. Yəni kimi həmən güc gəlirdi. Həmən güc gəlirdi. Çünki ıspanağın tərkibində elə bir yəqin liflərdən ibarətdir ki, bizim əzələlərimizə güc verir. Yəni əzələlərimiz möhkəmlənir. Ona görə idmançılar da ıspanaqdan çox istifadə etməlidirlər ki, çünki əzələlərə lazım olan enerjini oradan alsınlar. Bəli. Deməli, ıspanaq yeyərək həm yaşılın gücündən yararlanacağıq, ruhsal enerjimizi artıracağıq, nə gözəl. Sevgi enerjimizi artıracağıq. Sevgi enerjimizi artıracağıq, eyni zamanda. İmmunitetimizi artıracağıq. İmmunitetimizi artıracağıq. Sonra yaşılın enerjisindən istifadə edərək, ümumiyyətlə, yaşıl bizim dinimizdə də ən çox istifadə olunan və üzərində dayanılan bir rəngdir. Hər bir rəngin həqiqətən də mənası var. Boşuna deyək ki, o rəngdən istifadə olunur. Rahatlama, relaks bir rəngi verir. Dinimizin rəngidir, belə deyək, enerji rəngidir, müsbət enerjinin rəngidir. Bir də cərrahlarımız yaşıl rəngdə geyinirlər. Çünki sağlamlıq rəmzidir. Bəli, sağlamlıq rəmzidir. Həm də əməliyyat zamanı o qırmızı ilə o fonda ən yaxşı onun fonu rahatlatacaq və cərrahın belə deyək ki, də fikrini yayındırmayacaq bir rəng olduğu üçün seçim olaraq yaşıl rəngdən istifadə olunur cərrahi bloklarda. Sonra məsəl üçün otağın rənginin yaşıl olması, bu da rahatlıq, relaks gətirir, düzdürmü? Bəli, bəli. Bu rəngin enerjisini aldıq. Tərkibində də Xavər xanımın sözünə güvvət, fol turşusu ilə çox zəngindir. Biz çox vaxt bunu vurğuluyuruq. Eyni zamanda niyə idmançılar və digər uşaqdan böyüyə hər kəs istifadə eləməlidir? Çünki ispanağın tərkibində çoxlu minerallar var. Amma bir nüans var. İspanağ çiğ şəkildə olduğu zaman ispanağın tərkibində turşəng turşusu var. Bu turşəng turşusu qoymur ki, bunun tərkibində olan dəmiri mənim bağırsaqlarımdan mənimsənilsin bədənimə. Eyni zamanda maqnesiumla zəngindir, digər minerallarla zəngindir. Amma biz bu turşəng turşusunu necə inaktiv eləyə bilərik, azalda bilərik? Onun yolu onu xəfif
öz suyunda, özü olduğu kimi qovurmaqdır ki, bugün biz sizə paylaşacağımız tərifi Xavər xanım öz əlləri ilə hazırlayacaq. Mənə də xoşdur ki, mən Xavər xanımın hazırladığı, bax o məzənin dadına baxacağım. Fərqli bir məzədir. Siz bunu yeni süfrəsində də istifadə edə bilərlər, deyilmi Xavər xanım? Çox gözəl yeni il süfrəsində də hazırlamaq olur. Hətta Noruz bayramı öncəsində hazırlamaq olur. Çünki yaşıl rəngdir, bilirsiniz ki, yaşıl yenilikdir. Yəni istifadə etmək olar. Çünki il uzunu bu səbzə var. Bəli. Biz qışda niyə istifadə edirik ki, qışda zaten bədənimizdə biraz minerallar, biraz vitaminlər az olduğuna görə bu vitamini əlavə olaraq alırıq. Bir də deməli ispanağın tərkibində beta-karotin var, A vitamininin öncüsü. Buna bu yaşıl rəngi verən məsəminin tərkibində olan beta-karotindir. Biz bunu həmişə vurğuluyuruq. Beta-karotin narıncı rəngi verən tərəvəzlərə, meyvələrə, sarı rəngi verən, bax bir də bu tünd yaşıl rəngi verən bir maddədir, yəni A vitamininin öncüsüdür. Gəlin istəyirsiniz tərifi bir azca deyək, ondan sonra hazırlayaq birlikdə. A vitamini də göz üçün daha önəmlidir, bəli, də mənə elə gəlir. Göz üçün çox faydalıdır. Xavər xanım çox bilir, gördüyünüz kimi çox araşdırır. Tərifi deyək Xavər xanım. Tərifi deyək, deməli ispanağı alırıq. Bunu yaxşı yumaq lazımdır ilk öncə və çox gözəl də yuyulur. Nəyə görə? Enli yarpaqlıdır. Çox gözəl yuyulur. Yuduqdan sonra süzgəcə qoyub suyu tam getdikdən sonra bunu qaynar suda biraz öldürmək də olar. Amma su bunun içindəki bəzi vitaminləri özünə çəkdiyinə görə görün necə önəmli şeyləri bilir Xavər xan. Aha, suyun içində suya keçir vitaminlər. Keçir, çünki saldıqda hemen suyun yaşıl rəngdə olduğunu görürük. Aha, çox insanlar bax deyir ki, niyə qovururam? Elə suyun içinə salım çıxardım, ən sağlıqlısı budur. Amma biz suyun içinə tərəvəzi salıb çıxartdığımız zaman tərəvəzin içində olan bütün vitaminlər, minerallar, xüsusilə suda həll olan vitaminlərdən söhbət gedir də. Hansı ki, folturs sudur, B qrupu vitaminləridir, C vitaminidir. Düzdür, C vitamini parçalanır, amma B qrupu digər vitaminlər, pigmentlər, lazımlı maddələr hamısı suya keçir. Özündə nə qalır? Sadəcə lif qalır. Hə, lif mənbəyi kimi istifadə eləmək olar lifimizi qarşılamaq üçün. Amma vitaminlərimizi almayacağıq. Və bu arada lif də qəbizdir. Qarşısına alır. Bəli, qəbizliyin qarşısına alır. Görürsünüz mü? Aha, Xavər xan. Ona görə də vitaminlər suya ötürülməsin deyənə bunu doğruyuruq. Azacıq zeytun yağında qovururuq. Aha, çox az. Azacıq. Və ona 2 diş sarımsağı doğruyuruq, sarımsağı da yağda öldürürük və onu soymağa qoyuruq. Onu o tipdə, soyducuda saxlayanda saxlaya bilərik, uzun müddət saxlaya bilərik. Sadəcə süfrəyə verəndə, yeməyə veriləndə qatıq əlavə edirik və yeyirik. Qatıqla qarışdırıb süfrəyə. Amma qatıq yeməyən insanlar da onu elə səbzi şəklində yiyə bilərlər və yaxud üzərinə yumurta vurarlar. Amma onun əsas qaydası budur. Nə gözəl. Əslində, belə deyim, işləyən xanımlar üçün də bir praktik bir tərifdir. Əvvəlcədən biraz ispanağı öldürürsünüz, belə deyək ki, sarımsaqlı hazır şəkildə. Dondurucuda da saxlaya bilərsiniz, düzdürmü? Dondurucuda saxlamamışam, bəlkə də saxlamaq olar. Əgər vitaminləri ölməzsə saxlamaq olar, amma belə aşağı bölgəsində də saxlamaq olur. Sadəcə yemək yeyilən vaxtı qatığı qatıb süfrəyə qoymaq olur. Və ona hər hansı bir yeməyin yanına qarnir kimi də vermək olur. Super. Yəni həm qarnirdir, həm məzədir. Yəni deyə bilərlər ki, çox gözəl gedər, gedər bəli. Və çox vaxt da deyirlər ki, uşağımız sarımsaq yemir və yaxud bu səbzəni yemir. Əslində bilirik ki, hər bir şey bizim düşüncə gücümüzdəndir. İnandıram sizə, o yeməyi bişirəndə, o gözəl hissləri ötürəndə, o uşaq sarımsağın da dadını orada hiss eləməyəcək, o göyərtini də hiss eləməyəcək, ləzzətli, dadlı bir yemək kimi yeyib, yəni xeyirli şəkildə istifadə edə biləcək. Gəl başlayaq istəyirsiniz zamanımızı itirmədən. Siz doğrayarsınız, mən sizə bişirmədə kömək eləyərəm. Verilişin sponsoru təbii həyat enerjiniz və Natura. Sağlam yaşamaq artıq çox asandı. Ümumiyyətlə, qidaya verilən sevgi də çox önəmlidir. Çox önəmlidir, çox önəmlidir. Əgər bir ana, bir evdar xanım yemək pişirirsə və o yeməyi pişirərkən əhval-ruhiyyəsi pisdirsə, yəni neqativlərlə,
zəngindirsə o insanın düşüncəsi, o yeməyə ötürülür. Və o yeməyi yiyən insanlar da bunu hiss eləyir. Ona görə yemək pişirəndə bütün nüanslardan aralanıb sırf diqqətimizi yeməyə yönəltməliyik. Çünki o yiyəcəklər bizim ailə üzvlərimiz yiyəcək, bizim evimizə gələn qonaqlar yiyəcək. Əgər o qonaqlara pozitiv enerjini ötürmək istəyiriksə, evladlarımıza pozitiv enerjini ötürmək istəyiriksə, o ana sevgisini ötürmək istəyiriksə, işi gördükdə sevgi ilə görək. Nə gözəl. İndi biz də sevgiylə ıspanaqlarımızı doğrayırıq və bu qalın hissələrini ayırırıq. Məsələn, onu şorbalarda istifadə eləmək olar, düzdür mü? Eləmək olar və yaxud doğğa pişirdikdə, bax, bunları tökmək olar və yaxud doğrayıb kükü kimi pişirmək olar. Sadəcə, onlar biraz yağda gec qovrulduğuna görə, ona görə... Belə xırda mı doğramalıyıq, Xavər xanım? Əslində, çox xırda doğramalıyıq. Əslində, çox xırda doğramalıyıq. Amma mən bugün biraz daha... Bir də bir şey mən tövsiyə edəcəm. Bax, bu hissələri ki, qalın hissələri var. Tərəvə suları deyirlər də. Bəli. Bax, bunlardan tullamayıb tərəvə suyu hazırlaya bilərlər. Bir də ondan qəşəng olar, su pişirsinlər. Səbzə suplarının içinə. Bunu qurutmaq da olar belə. Qurudub çay kimi də dəmləmək olar. İstifadə edə bilərlər. Yəni, faydalı bir məhsuldur. Elə doğramağa da kömək eləyərəm sizə, istəsəniz. Əgər mümkünsə. Yəni, bunun belə çoxluğuna baxmayın. Çünki yağda qovrulduqda azalacaq. Öncədən yağ vurmuruq, düzdürmü? Biraz yağ dökək. Biraz yağ dökək. Zeytun yağı əlavə edək. Mən biraz bunu aşağı eləyəcəm dərəcəsini. Çox qovrulmasın. Bir də ki, zeytun yağı əlavə elədiyimiz zaman həmişə deyirik ki, temperatur çox olmamalıdır. Əslində, biz bu səbzələri nəyə görə pişiririk ki, qış aylarında immunitet yüksək olsun. Amma bilməliyik ki, immunitet, ən çox immunitet əhval-ruhiyyədən yaranır. Yeməkdən yox. Əhval-ruhiyyədə təsir göstərir, bəli. Çünki insanın əhval-ruhiyyəsi yüksək səviyyədə olanda, bilirsiniz ki, onun serotonları da yüksək olur, immuniteti də yüksək olur. Bir də Xavər xan, bizim belə deyək ki, əhval-ruhiyyəmiz pis olanda, bunun elmi bir əsası da var. Belə deyirlər də həmişə, stresli olduğumuz zaman əhval-ruhiyyəmizin pis olması elə bizim stresli olduğumuz kimi qəbul olunur bədən tərəfindən. Bax, o bədən elə bir ki, o zaman bütün enerji, bütün istiqamət götürülür bizim daha çox əzələlərimizə, ürəyimizə, digər orqanlara. Amma daxili orqanlar burada, belə deyək ki, qalır işdən. Həzmə ümumiyyətlə enerji getmir. Bədən öz enerjisini çalışır ki, özünü müdafiəyə, qaçmağa, qovalamağa belə deyək ki, də ora getsin. Ona görə də bu həzimsizlik yaranır. Bəli. Bu da həzimsizlik fonunda da... Çünki mədə ikinci beyin sayılır da, doktor. Əgər biz beynimizdə nə isə... Həzm eləyə bilmiriksə, nəyisə yadımızda saxlayırıqsa, mədə də həzm prosesi ilə bağlıdır. Yəni, mədə də həzm eləmir. Ona görə həyatımızda olan bütün hadisələri, başımıza gələn bütün negativləri həzm etməliyik ki, bizdə o qəbizlikdir, mədə bağırsaqla bağlı bütün nüanslar aradan qalxsın. Əgər bizə qəbizlik ilə müraciət eləyəndə, biz onları seans etdikdə, biz baxırıq ki, hər hansısa bir hadisəni bu insan həzm edə bilmir. Ona görə də onda o nüans yaranır. Onda problem yaranır. Belə deyək də, hamımız bir imtihan həyəcanı yaşamışıq. Bəli. İmtihan həyəcanı yaşayanda, hər hansısa bir həyəcan yaşayanda nə baş verir? Həmən insanın qarnı ağrıyır, mədə bağırsaqları ağrıyır, bəzi insanlarda ishal yaranır, yəni fərqli ürək bulanma yaranır. Bu hamısı elə stresin fonunda yaranan əlamətlərdir və bədən bilmir ki, siz imtihan həyəcanı mı yaşayırsınız, yoxsa sizin daxili qorxunuz mu var, əhval-ruhiyyəniz niyə düşmüşdür? Və bir də bu ikili əlaqə var da, beyinlə bağırsaq arasında. Bu əlaqəni də tənzimləyən azan sinirdir. Və azan sinir bağırsaqlara məlumat verir ki, sən indi işləmə, dayan. Çünki enerji mənə lazımdır, mən bu enerjini əzələlərə, ürəyə,
simpatik sinir sisteminə göndərməliyəm. Amma sən elə işləməməlisən. Bu elmin əsası odur. Və bir də mədə bağırsaq harada yerləşir? Bizim hansı çakramızın üzərində yerləşir? Mədə çakrasında. Təm bədəni yarıya bölən hissədədir. Onun da rəngi sarı rəngdədir. Və ona görə də kindir, küdurətdir, həyəcandır. Bizim bu bölgəmizdə. Görürsünüz, həyəcan keçirdən kimi haramız ağrır, qarnımız ağrır. Bəli. Demək ki, o enerji mənbəyində bir blokaj yaranır. Bağlantı yox, blokaj yaranır. Ona görə əsəbdən, stresdən uzaq olmaq lazımdır, düşüncə gücü ilə və sonra fikirləşmək lazımdır ki, bəli, imtihandan, yəni ki, keçməsəm, ən pis nə ola bilər, ən pis nə ola bilər, ən pisinə baxmaq lazımdır və and olsun Allaha görürük ki, heç bir pis şey də olmur. Heç bir şey yoxdur. İndi bizim baxan izləyicilərimiz deyəcək, dildə demək asandır, deyir, gəl bunu həyata keçir. Siz nə bilirsiniz ki, mənim streslərim nədir və mən bu streslərlə necə baş edim? Bəli. Hə, Xavər xan. Bax, bu sualı mənə də çox verirlər. Nə deyirsiniz? Mən nə deyirəm? Mən həmişə deyirəm ki, məni izləyənlər bilirlər ki, həyatımız ağzımızdan çıxan sözlərdən və düşüncələrimizdən ibarətdir. Bəli, həyəcan mənə nə edəcək ki? Dedikdə, şuur altı buna inanır. Və şuur altı inandıqda bütün hüceyrələrə, bədənin bütün əzalarına, bütün orqanlarına bir ismac göndərir ki. Bəli, ona görə o həyəcan bizi heç vaxt heç nə eləyə bilməz. Mən ən çox abituriyentlərlə işləyirəm. Məsələn, onlarda imtihan qabağı. Mən inandıram sizə ki, indiki uşaqlarda öz güvən o qədər çoxdur ki, heç onlar həyəcan o qədər də keçirtmirlər. Həyəcanı anaları, valideynlər ötürür onlara. Bu çoxdur. Niyə? Çünki analarda, valideynlərdə bir ego var. Mənim uşağım hökmən universitetə daxil olmalıdır. Özü də hər hansı universitetə yox, ən yaxşısına daxil olmalıdır. Amma heç düşünmür ki, uşağın ora ehtiyacı varmı, istəyi varmı, o uşağım üçün xeyirli olacaqmı? Yəni, bunu düşünmürlər. Ona görə uşaqları sərbəst bıraxsaq, uşaqları öz seçiminə bıraxsaq, təbii ki, yönləndirərək bir valideyn kimi. O uşaqlarda heç bir zaman İmtihan qorxusu, imtihan həyəcanı olmayacaq. Bizdə belə adət var da, uşağım ya həkim olmalıdır, ya da hüquqşünas olmalıdır. Bəli. Çünki mən də bir valideyn kimi bu dönəmi keçmişəm. Mən də istəmişdim ki, mənim böyük övladım hüquqşünas olsun və 11-ci sinifin mart ayında, yəqin ki, izləyir məni, Leyla, gəldi ki, bəs mama mən İncəsənət Universitetinə girmək istəyirəm və necə dedi, elə də etdi. Ana hüquqşünası istəyir, qız incəsənəti seçir. Və ana nəyə görə hüquqşünası istəyirdi? Anadan soruşanda ki, qızın harada oxuyur? Bəli, Bakı Dövlət Universitetinin hüquq fakültəsində. Bu nə deməkdir? Bu ananın egosudur. Bəli. Amma mənim qızım özünü o sahədə gördü və çox gözəl də nəticələr əldə etdi. Çox da həqiqətən də öz sahəsində özünü tapıb və çox irəliyir. Mən də salam deyirəm buradan, bizi izləyirsə. Və həqiqətən öz işinin peşəkarı, belə yaxşı ki, hüquqşünaslığı seçməyib deyirəm. Bəli. Əslində, seçsəydi də gözəl bir hüquqşünas olardı. Çünki çox bacarıqlı bir qızdır, bir xanımdır. Amma bir var ki, istəmədiyin sahədə özünü tanıtasan, bir də vəl istədiyin sahədə. Təbii ki, o daha gözəldir və mən də anladım ki, nəyə görə mən istəmişəm. Çünki mənim şuur altımda da bir yarımçıq qalan düşüncələr var idi. Mən ona tetahilir olduqdan sonra anladım ki, mənə ki, heç bir zaman nə sənət seçimi, nə ailə seçimi verilməyib, icazə verilməyib, şuur altında da mən də uşaqlarımın üzərində bir kontrolcu ana kimi nəyə görə mənə verilməyibsə, onlar seçməlidir. Əslində, mən bunu şuurlu şəkildə etmirdim, mən anlamırdım. Mən bu tetahilingi öyrəndikdən sonra anladım ki, bu da mənim bir şuur altı kodlamamdır. Bu, bizə nəsillərdən ötürülən adət, ənənə, belə deyək, milli dəyərlərimizdən biridir ki, həqiqətən də ana-atanın məsləhəti, ana-atanın kontrolu, böyüklərin kontrolu lazımdır uşaqlara yön vermək, istiqamət vermək baxımına. Bəli. Amma biz uşaqlarımızın həyatına birə-bir müdaxilə eləyə bilmirik, düzdürmək. Baxın, adi götürək ad seçimində. Əgər bir nəvə dünyaya gəlirsə, o gəlin, o qaynana, yəni vaxt olub, gəlin olub da, ona ad qoymaq hüququ verilməyib. Yəni, evladına qoymaq istədiyi ad bunun ürəyində qalır. Və bu, zaman keçir, qaynana obrazına gəlir və istədiyi adı tətbiq eləmək istəyir gəlinin üzərində. Ona görə seçmək hüququ vermək lazımdır gənclərə ki, onlar yarımçıq qalanları öz evladlarının üzərində tətbiq etməsinlər.
Məsələn, çünki Leyla, yenə də söhbət Leyladan gedir. Yəni ad seçimində də ki, öz istədiyi adları qoydu və onunla sübut elədi ki, bəli. İnsanları, evladları bir fərd kimi görmək lazımdır. Onların seçimini. İndi nə edirik? Ispanaqlarımızı doğradıq. Bizə də 2 diş sarımsaq lazımdır. Və sarımsağı sarımsaq əzəndə də əzə bilərik. Çox kiçik doğraya da bilərik. Deyə də bilərsiniz ki, iş adamıyıq, sarımsaqlı necə ye? Və o yağda, qovrulduqda onun iyi azalır, onun iyi ölür. Yəni, narahat olmayın. Sadəcə, biraz tam hiss eləyəcəksiniz ki, sarımsaq tamı var. Bir də bir şeyi vurğulayım ki, burada temperatur çox aşağıdır. Yəni ki, çox van potda mən bunu qovururam, bunu vurğulayım. Yüksək potda eləmək olmaz. Yanmamalıdır ki, içərisində olan zeytun yağı da yanmasın. Gəlin biz bunu toparlayaq. Ondan sonra ən sonda bizə hazır vəziyyətini göstərək və söhbətimizə davam edərik. Verilişin sponsoru Təbii Həyat Enerjiniz Venatura. Sağlam yaşamaq artıq çox asandır. Deməli, biz nə etdik? Gördüyünüz kimi ıspanaqlarımızı doğradıq və qovururuq. Və indi də Xavər xan bizim ıspanaqlarımızı qovurur. Qovurduqdan sonra onu, bax, bu qabımızı alacaq. Amma mən bir nüansı da yenə sizlərə demək istəyirdim. Bizim verilişimiz Venatura şirkətinin sponsorluğu ilə davam edir və Venatura şirkətində də özünün beta-karotin tərkibli qida əlavələri var, Xavər xan. Biz deyirik, ispanaq çox faydalıdır, tərkibində beta-karotini var, o bizim göz sağlamlığımız üçün, immun sistemimiz üçün bu qədər önəmlidir. Bax, o beta-karotin qida əlavəsi Venatura şirkətinin məhsullarının içərisində də var. Hazırdır, deyilmi Xavər xan? Bəli, hazırdır. Əslində tam hazır deyil. Siz bir həkim olaraq dediniz ki, çox qovurmaya, çünki vitaminləri içərisində qalsın. Amma mən də bir Teta Healer olaraq deyirəm ki, əslində hər bir şey bizim şuur altımızdan, ağzımızdan çıxan sözlərdən ibarətdir. Mənə qalsaydı, biraz da qovurardım, amma siz belə istədiniz, belə olsun. Artıq hazırdır, nə edirik? Biz onu bir qaba alırıq. Bir də Xavər xan deyirdi, qapağını bağlayaq. Mən dedim ki, yox. Ona görə ki, qapağını bağladığınız zaman o da vitaminlərin təsiri göstərir. Ümumiyyətlə, tərəvəz yeməklərini bişirərkən qapağını bağlamaq olmaz. Və biz bilirik, mən bəyəq dedim ki, bunu biz qatıq-qataraq yiyəcəyik. Prosta isti-isti, sadəcə isti-isti qatıq qatmaq olmaz. Nəyə görə? Qatıq susalır. Ona görə biz bunu biraz qoymalıyıq, soyusun. Soyduqdan sonra təbii ki, zövqə görə kim qatıqla istəyirsə, amma qatıqla çox möhtəşəm dadı olur, yiyə bilərsiniz. Çünki qatıq həm də sarımsağın dadını, iyini də biraz öldürür. Mən biraz... Qalaq istəyirsiniz onu, görə izləyicilərimiz də yaxından görsün. Və izləyicilər buradakı o... Qoxunu ətri. Qoxunu hiss eləsə edilər ki, spanağın qoxusu ilə sarımsağın iyi necə möhtəşəm bir vəhdət təşkil eləyir. Və mən öncədən biraz bura aldım ki, soyusun. Çünki soyuq halda qatıq qatanda daha yaxşı olur. İndi biraz qatıq əlavə eləyək. Bir də Xavər xan, bax, belə şəkildə mən onu görəndə nə ağlıma gəlir? Üstünə, məsələn, qoz eləmək olar, deyilmi? Biber eləmək olar, acı biber tökmək olar, olarmı? Biraz dadını dəyişəcək, düz də olar onu. Bəlkə də olar, təbii ki, o da bir yenilikdir, gətirmək olar. Amma mən uşaqlıqdan bəri bunu bu cür yemişəm deyə. Amma qatmaq olar, təbii ki, yeniliklər gətirmək olar. Mən xoşlayıram belə deyim də, nəsə tərif hazırlayıram çox vaxt, etiraf eləyirəm. Amma hər zaman o tərifin içindən çıxıram. Çünki əminin altında baxıram, görürəm ki, bu ədviyyat var. Fikirləşirəm, onu bu dadı verər, qoy bundan biraz qatın. O var, hə, o da qəşəng olar, ondan biraz qatım. Mən indi ilk olaraq onu gördüyümdə, onun üstündə nəsə qoz falan belə düşündüm. Təsəvvür etdim. Ancaq məsələn, mənim anam indi izləyirsə, deyəcək ki, mən sənə bu cür öyrətməmişdim, amma bir də qoz qata qataq. Və hazır vəziyyəti belə olur, qatıqlı vəziyyəti və qatıqlı tərə deyə adlanır. Çox gözəl qarnir kimi və məzə kimi istifadə edərik və mən biraz da zövqə görə, ağız dadına görə duz əlavə etdim. Çox dadlı, çox ləzzətli olur. Bu
Bu qədər nuş olsun. Sizə təşəkkür edirəm Xavər xan. Gəldiyiniz üçün bizim mətbəximizi belə enerjilə, yəni ki, ana enerjisi, qadın enerjisi, xanım enerjisi verdiyiniz üçün bizlərə, bizim izləyicilərimizə və biz belə bir enerjili bir verilişlə başladıq həftəmizə. İnanıram ki, bu ilin 2022-nin son həftəsi hər biriniz üçün yadda qalan enerjili olar. Hər biriniz 2022-də tamamlaya bilmədiklərinizin bir hissəsini tamamlayıb qurtara biləsiniz. Bu pozitiv, möhtəşəm bir enerji ilə 2023-ə keçid edəsiniz. Odur ki, hər kəslə sağollaşıram. Bugünlük bizdən bu qədər deyirik və sizin son sözünüzlə verilişimizi bitiririk. Şimari xan, mən təşəkkür edirəm dəvət etdiyiniz üçün və ilk dəfədir ki, çəkilişdə mətbəxtəyəm. Mənə elə gəlir ki, yaxşı alındı, zamanımız az da olsa. Mən də gözəl bir tərif dedim izləyicilərimizə, bəli, yeni ilimiz düşərli olsun, xeyirli olsun, uğurlu olsun. Necə arzu ediriksə, necə niyyət ediriksə, eləcə də olacaq. Əmin olsun izləyicilərimiz. Bu qədər. Sağ olun. Sabaha qədər. Verilişin sponsoru Təbii Həyat Enerjiniz və Natura. Sağlam yaşamaq artıq çox asandır. Doktor Şumarə Qaracayevanın təqdimatında Mətbəxtə Həkim var.